dedir bunu bir məna edəsiz. Bismillahir-rahmanir-rahim. Rabbishrahli sadri və yessirli amri və hllil uqdatan min lisani yahqahu qouli. Allahumma salli ala Muhammad və ali Muhammad və acil farajhum. Xoş, yəqin ki, siz onu yaxşı özünüz girişdə yaxşı məna elədiniz də, indi təvəllə nə deməkdi? Təvrra nə deməkdi? Xoş, hər halda onu siz mənə belə gəlir müqəddəmatı, bəhsinsiz giriş bəhsini. Siz maşallah yaxşı ona daxil oldunuz, varı doldunuz. Mənə belə gəlir ki, iş lazımdır elik biz o mövzuya çox daxil ola. Amma mən istəyirəm bir burda bir 2 dənə mənanı yaxşı biz ifadə eləyə. Bunu yaxşı başa düşə. Möminlər yaxşı başa düşsünlər. Müslümanlar yaxşı başa düşsünlər. Kəfərlər də bilsinlər ki, təvəllə təbərrə nə demətdi. Mənə belə gəlir ki, Bu haman o mənalardandı çi. Tam bu açılınmayıbdı. Tam bu bizə yaxşı biz bunu yaxşı başa düşməmişik. Belə səmahətən deyirəm. Ya bunu yaxşı biz alimlər yaxşı başa salamamışıq. Hətta mən belə deyim. Ümumiyyətdə bircə məna elə tavalla təbrana mənasında bir artıq bir diqqətimiz diqqətimiz olsun. olsun. Təvəllə, yəni Allahın Allahı, Allah'ın dostlarını, Ehlibeyti sevmək, dost tutmaq. Təbərrəyən Allahın düşmənlərini düşmən, Ehlibeytin düşmənlərini düşmən bilmək. Amma həqiqətən Allah bizə dəvət eləyir biz elə. Burada düşmənləri düşmən bilə, yəni, yəni? bu bir də nə bunu biz bilməliyik. Dostlarını dost bilə, yəni ya, nə? Bu açılmıyıbdı. Yəni buna daha artıq bilməliyi. Yəni doğrudan biz bir növ görürük. Məsəl üçün əvvəllən bilək ki düşmən kimdir. Bunu munu araşdırmaq özü özü mühüm məsələdir. Doğrudan düşmən, yəni misal üçün deyirəm ə e, düşmənin yəni burada bizdə deyələ fəlsəflərin şiddət zəifini mənalıya dərəcəsin. dərəcəsin bilə. Doğrudan bir nəfər ki, məsəl üçün onun məqsədi odur ki, peyğəmbərin hörmətini aradan aparır, Qur'anı cırır, dağıdır. Ondan sonra Qur'anın əleyhinə danışır. Bu bir. Bu bir növ düşməndir gəlirəm mən istəm mərhəq icala, nəticə sərəmala. Yəni istəm mən biləm düşmən yanə məna. Gəlir məsəl üçün atomnoru qırır. İnsanların qanın tökür. Uşağının qanın tökür, qadınına təcavüz elir, malını aradan aparır. Şəhəri od duyur. Bu da bu da düşməndir. Bə. Elə deyə yox. Bəli, şubası gəlir kilisana dağıdır, məscidi dağıdır. O da düşməndir. Çüngür anda kilisadan yəni bi'manu və bi'un, yəni orada ç ibadat olur. Bəli. Rabbanigin quran hörməti qorunmalıdır. Qor Kilisanın da hörməti qorunmalıdır. Məscidin də lə? quran hörməti. İndi mən sizə belə sual verirəm. Bu sualı mən sizə verim. Doğrudan bunlar dediklərimiz hamısı düşmənçilikdir ki əslən bir nəfər ki insanın həyatını hədələyir. Əmniyyətin hədələyir. Zülm eləməy ilə özünə imkanət yaradır. Bunlar hamısı düşməndir. Buna he, buna lazımdır, bunu Quran deyə. Ağıl insanın ağlı belə bir insanlardan necə düşməndir? Bu fitrətin əleyhin olmaqda bu düşməndir. Hı -hı. Bu birinci mərhələ. Yəni birinci mərhələ buyurursunuz ki, Qurani Kərim ə, bizə buyurduğu ki, təbərrə məfhumu Allahın düşməyinə düşmən olacaqsınız. Allahın düşmənin də biz gəlib kağıza durub yazaq, görəcək ki, insaniyyətin düşmənidir. Yəni Bəni. Allahın düşməni əslində insan yəni, bəşərinin düşmənidir. Bəs biz birə düşməndir. Hı. İndi biri də xəbulu hamısı rivayətdə, eyni zamanda bula hamısı ayət rivayətdə də gəlir. Əks təb. İndi bir növəcə namaz qılmır. Bir nəfər oruç tutmur. Bir nəfər üz üstə ram araq içir. Bir nəfər zibayı salam. Bu da düşməndir. Amma mən salım burdadır. Bu düşmənlə düşmənin fərqi var ya yox? Çox fərqi var, yaxşı. Bir nəfər söz aparıb söz gətirir. İki də nə mömin arasını vurur bir-birinə. Bir nəfər hicabın gözləmir. Yəni başı açıqdır, sinəsi açıqdır, ayağı açıqdır, xanım qisməti. Ya kişidir, xalqın namusuna yaxşı dəyəli. Bu da Allahın düşmənidir. Amma nə tər düşməndir. Yəni dərəcə söhbətin birinci mərhələdə nəzərdə almalıyıq. Hamını eyni dərəcəyə töküb hamıya eyni hökm kəsməmək. Hərinin bir hökmü var. Gələn bu cür deyəm. Deyim ki, ay təvfik. Bu ağa üçün namaz qılmır, Allahın düşmənidir. Pəs məndən bundan düşmənəm. Beldiya bilə. Xeyr, bu bu şəkildə deyilməməli. Bu biz bunu qəşə. Buna görə niyə? Ya ay, mən misal sizə çəkirəm. Tavalla təvrarə bəhs oludu. Burada televiziyadır. Rahat istirəmirəm mən. E, tam rahat istirəmirəm danışa. Bəli, buyurun. Bedun bir, yəni burada heç bir təəssüf də yix. biz İslamın sözünü deməyə çalışırıq. İndi mən sizə deyim ki, bir Əhləbeyt məktəbində olan bir adam içi deyir, mən Əli dostu ya Binəfəc sünnüdü, o sünnün düşmənidir. Bəhsimi eləyəcəyəm burada. Tamam. Hə. Yəni icazə verirəm. Mən gələ biləm düşmən kimdir. Mən bu yondan söz deyirəm. Xo, bəzi yerdə var ki, o ki əvvəldə say idi, həyata adalədir, insaniyyətə adalədir. O şeytanın, şeytanın bəşər düşmənlər yaradır. Onun düşmənliyin elə hər bəşər deyir. Hər insanın bir dancı vicdanı olsa, onu düşmən bilər. Doğru. Onda şübhə yoxdur, Allahcı deyir. Allahın düşməninin düşməni olyanın da onunla düşməni ol. Yəni düşmən ol. Hı -hı. Niyə? Gəl biraz real danışaq. Bəli. Gira namaz qılmayan, bəzi bizim riwayatlarımız var, namaz qılmayan məsələn Allahın rəhmətindən gətinə. Düzdür riwayat. Riwayatlar düzdür amma məna alınmalıdır. Bunu bilməliyi. Bu yolla Bizim əgər Quranımız belə deyir, ayət-i rivayətimiz belə deyir. Bu yandan da deyir ki, namaz qılmayan yana mən sənə bir söz deyim, namaz qılmayanı bizi neyə? İndi namaz qılmayandan düşmənlik neyə? Yəni onu saymıyaq, bu bir mənanıdır. Ki buna din icazə vermir. Deyir, yəni hamidan hörmət olub. Biz, biz neyə? Yox, yox, onun üzünə güləy. Aha. Baxın, təvəllə təvərrəmiz bir biləyənəmənə. Yani, yəni deyir, namaz qılmayanı tərdiləmə, radd eləmə. Uzaqlaşdın, uzaqlaşdın, amma üzünə də gülmə. Qo bilsin ki, narazısan onun işindən. Mən sizdən bunu misal mən burada siz əvvəldə gediniz. Biz təvəllönüb bəhsili qutara bilməni ya təbərrüəm bir dəfə nə bəhs eləyəm məni. Biz bəranaman proqram dərin mövzudur. O o imkan həddindəki vardı mən sizə bu mövzulara, girişən bu mövzulara. Bəs biz əvvəldə gedib bilə. Niyə mən bunu deyirəm? Quran deyir ki, bəşərə nəcür müstərim həm Quranda ayələri var amma bu sözü ki deyirəm ağa Əmirəl Məmunun sözüdür bu bəşə insanlara bax oçu görsə hamısı bir insan kimindilər ya onlar sənin dini qardaşındır ya da bir insan kimi insan, i̇nsan kimindilər ya anə məna yəni sən bundan bir insan kimi rəftarlacın doğru Peygəmbərimizin zamanında, Hazretəlinin zamanında həm namaz qılırdı, həm oruç şehr, tuturdu, həm xums zəkat verirdi, həm dini qaydaların hamısını 100% yerinə şehr. yetirirdi, yerinə yetirmirdi. Bəli o. Amma, akşad. amma Peyğəmbər Cəhad dedi: "Əs-Səlmonu men nəhlilbeyt, Səlmon bizdəndir." Möminlərə bir-bir dərəcə verirdi, onu da inkar eləmirdi. Yəni İslamın O rəhmet gəbəsi məna elədir ya təvəlli gəbəsi həman o ki dost tutğan şey, o məna elədir təbənnə təbənnü məna elədir yəniəsə bu mövzu o sülh və cihad mövzusu götən verişimizdə qulluğunuzda olmuşdu ona çox yaxındır siz o verişdə buyurmuşdunuz islamı məfhum cihaddan müdafiə xarakterlidir əsl orijinal sürtdür. Bu məsələdə də demək olar ki, əsl İslam təvəlladdır, sevməkdir. Allah xatırı sevmək, Allahın düşmanını sevmək. O düşmən mövzusu çox şərtlidir. Hər kəs düşmən olmur. Allahın düşmanı əslində bir mənada əqlin düşmanı olur, insaniyyətin düşmanı olur və onu da hamona bir mənalı şəkildə düşmən kimi baxır. Amma yerdə qalanlara gəl biz dərəcə qoyaq, eyni şəkildə dəyərləndirək. Bu sözləri ki dedim, istirəm 2-3 dənə də rivayetlə mübarək eləyəm, bərəkətlendirəm. Baxın, Peyğəmbər buyurub: "Velayətü Əli ibn Əbi Taleb, Velayətullah və hubbuhu ibadətullah və ittibahu fərizətullah."

ünver hükümlərindən itaat eləmək onu elə bir Allahın hökmlərinə itaat eləməkdir. Və buyurur onun dostlarını dost tutmaq və düşmənlərini düşmən tutmaq. Və onunla kim xoşdur, xoş ola, onunla kim düşməndir, düşmən ola. Bunlar nə mənadır? İslamı mənası, yəni vilayətin mənası, təvəllə təvəllə mənası, bu mənasıdır. Hmm. Yəni təvəllə e, Allahı sevmək, Allahın peyğəmbərini sevmək, imamları sevmək, çünki əhl-i beyti sevmək, Qur'anı sevmək, özü gözəlliyi sevməkdir. Əslində təvəllə yəni gözəlliyi sevmək. Yəni, Təbərrə yəni pisliyi e, sevməmək, ya pissə qarşı nifrət. Bundan başqa məna yoxdur. Tavalla yani vilayet ehlibeyt, məhəbbət ehlibeyt ürənd olsun. Bu bu gözəldir. Niyə? Oç məhəbbət ehlibeyt Allah'a yaxınlaşdırır adamı. Çün Allahın bəyənməli sevimli bəndələri bullardı. Tavalla yani ehlibeyti dost tutğun. Ehlibeytin dostların dostunu. Çün bu dost tutmaq mənası var. Yox, amma nə? Yəni mən yaxşılığı dost tuturam. Yaxşını sevirəm. Gözəlliyi sevirəm. Gözəlliyi sevirəm. O ki, sevmir, o bilməlidir ki, o yolu düz getmir. Onun yolu istibahdır, səhv elir. Təbərrü mənasıdır bu dedik. Yəni bu təbərrü dedik birinə. Yəni o bilməlidir ki, bu yol budur. Odur ki, peyğəmbər deyib, Əhləbeyt deyibdi. Bəraət edirəm onun yolundan. Yəni Dirəm mən sənin yolunu istəmirəm. Pis yolu gedirsən. Əslində birinci mərhələdə biz düşmənə belə deyirik. Deyirik sənin yolun düzgün yol deyil, İslam yolu deyil, həqiqət yolu deyil. İslamdan mən, da məqsədimiz paklıq, həqiqət. Mən deyir. mən istəmirəm bunu deyim ki, biz bəzən belə başa düşürük ki, ju ya təbərrə elə məhkud ki, sən məsəl üçün sən o tərəf düşmənindir, sən ona bir nə ilə cinən, onun əleyhinə nə isə edəcənə. Yox bu təbərrüdə dair Koy ayə Quranla mən bunu daha bunu mübarəkləndirəm. Baxın, siz ayəni sizdən eşidəcək, ə, mübarək ayəni dinləyəcək. Amma mövzumuza görə bir sujet hazırlanıb. Bəs. O sujeti birlikdə eşidəcək, sonra Qurani Kərimdən təvəllü və təbərrüq haqqında olan mübarək ayələri də birlikdə dinləyəcəyik. sonuncu və kamil bir din olaraq insanın həyatının hər bir sahəsində onu yönləndirir və mənəvi maddi müvəffəqiyyət yolunda daha əzmlə irəliləməsinə təkan verir. O cümlədən həyatda ona əsl düşmənini və dostunu tanıtdırır. Dinimizə görə insanın əsl düşməni şeytan və kontroldsuz nəfsani istəklərdir. Quranda buyurulur ki Həqiqətən şeytan sizin düşməninizdir. Onu özünüzdə düşmən tutun. İnsanın ən yaxın və etibarlı dostu isə Allah Taala'dır. Onun göndərdiyi peyğəmbərlər, imamlar və ilahi övlüyalardır. Deməli insan da daim onun mənfəətini istəyən Yaradanının huzurunda sadiq olmalıdır. Allahı xatir sevməli və Allah xatir düşmən olmalıdır. Allahın peyğəmbəri buyurur: Allaha xatir sev və Allaha xatir nifrət bəslə. Allaha xatir dostluq et və Allaha xatir düşmənçilik et. Çünki Allahın məhəbbətini bunlardan qeyri-vasitələrlə qazanmaq mümkün deyil. İnsan belə etməsə, nə qədər çox namaz qılıb oruc tutsa da, imanın ləzzətini dada bilməz. Bu gün insanların bir-biri ilə dostluğu, qardaşlığı daha çox dünyaya görədir. Dünya naminə dostluq, dünyaya görə də düşmənçilik edirlər. İşlərin ən yaxşısı Allaha xatir dost və Allaha xatir düşmən olmaqdır. Bəli, hörmətli tamaşaçılarımız, verilişimizin mövzusu təvəllə və təbərrüddür. Əslində bu kəlmələr bizə çox tanış kəlmələrdir ə Süleiddin, Firuiddin dedişiktaş Firuiddini saydıqda təvəllə və təbərranı da ə, hər zaman saymışıq və onu da bir İslam dininin əsas ə, əqidələrindən, əsas əməllərindən biri kimi səsləmişik və bunu bizə böyülərimiz öyrədib. Amma bu gün can ustad istəyirəm ə, siz buyurduğunuz bu məsələ ki var, təvəllə və təbərrə İslamda var, amma düzgün məna etdikdə biz təvəllanı daha geniş götürəcəyik. İslam sevgi dinidir, sülh dinidir, məhəbbət, mərhəmmət dinidir. Təbərrü üçündə, düşmən üçündə şübhəsiz irk öncə düşməni tanıyacağıq, sonra düşmənlənin də istəsinə də, dərəcələr qoyacaq. Hamını eyni səviyyədə tutmayacaq. Bu biraz əqlin sözüdür, məntiqi bir sözdür. Cazər sizim o ayəçi deyə məyəni hələ qalsın. Mən olsun sözü məni bir şey nəsə yadıma saldı. Bəli. Baxız Mən giriş söhbətində dedim ki, indi biz əhlüsünnət. Əvvəllən əhlüsünnətin hamısı Əhləbeyt isdir. Bəli, hamısı. O ki, orada əhlüsünnətdir. Bəli, əhlüsünnətdən ki, Vəhabiyət o, olar da hamısı hey, Əhləbeyt isdir. Əhlüsünnət Ali əhl əhl əleyhissəlam isdir. İmam Həsən isdir, İmam Hüseyn isdir. Bu 14 məsumu, bu 14 məsumun elan bu dəqiqə, bu dəqiqə adı Mədinədə olan Məsdənnəbi də o bir yer vardı o ki, 2 dənə həyat şəklində Məkkəyə, Mədinəyə gedənlər orada hamısının adı vardı. Hmm. Xoq, orada çoxlu səhabənin adı var. Amma məqsəd budur ki, hətta Əbülfəzli Abbasın da adı var. Bəli. 14 məsmunun adı var. İmam Əliyə nəqənin adı var. İmam Hüseyn əs-Səddəqinin adı var. Həzrət Məhdinin adı var. Yəni bullar 14 məzmum bəyan edilmiş bir insanlardır İslam alamındır. İslam alamında şübhəsiz. Ya yəni, bunların elmində, zahidliyində, təqvasında heç bir şübhə düşməz. Xoб eyni zamanda bu ki deyirəm, orada onların adları vardı və xoб digər səhabənin adları var. O digər səhabənin də biz çoxların qəbul edirik. Bir neçəsi vardı. Məsəl üçün deyirəm də, qo belə deyim, Muaviyan da adı vardı, amma Muaviyanı biz qəbul eləmirik. Eləm. Heç kəs qəbul eləmir. Doğru. Əslində Əhlüsünnə də demək olar ki, əksər alimlər qəbul edir. Əhlüsünnətin də 98 faizi qəbul edirmiş. Doğrudur. Mə məqsədim budur ki, pəss əhlüsünnə indi biri sünnüdür, biz ondan təvəxür, bunun nə daxili var bunun? Yox, biz də əhlüsünnə sünni qardaşları deyirik. Sünni üçü, qardaşımızdır. Alimlərimiz də bucür deyir, böyük din rəhbərləri də həmişə belə təqdim edir. Bəli. Pəss bu ki, mən girişimdə o söhbətdə başladı. Bu ki, Əhləbeyt bizə kod verir. کود ور او نمی ندی او آیه من استردم او کود استردم دیان با خز بورر قط کانه لکم اصفتون حسناتون فی ابراهیم بیان برور لقق کانه لکم فیهم اصفتون حسناتون لمن کانه یار جلّا و الیوم الآخر و من يتّبلا فإن اللّه والغنيّ الهّمیت تو مراهلده هم بردا آ دیر کی ای مسلمانlar Siz üçün peyğəmbər bir nəmə nədir? Örnekdir, olğudur, bir numunədir. Hər kəsdir istir Allahı qiyamətdə yaxşı mülaqət eləyə, dünya və axirət yaxşı ola və mənə təvəllə hər kəs bu örnəkdən sonra təvəllü söhbəti gətiribdi. Nümunədən sonra təvəllü. İndi kim var bu ayəyə icazə verirsə? Bu pisayədə var ki, mən Bu ayəci dediyim Mumtəhəna ayəsinin 6-cıdır. O 1-ci dəki dediyim Mumtəhəna ayəsinin 4-cüdür. Mumtəhəna surəsini dəyl. Orda buyurur: "Qad kanat lakum usvatun fi İbrahim vallədin ma hu iza qalu liqawmi inna bura'a um minkum ve mimma ta'budun min dunillah." İbrahim, Hz. İbrahim sizə çün bir nümunə, örnək olğudur və onlar üçün onlandı. İnna buraa umm minkum. Yəni biz bəraət elirik sizdən. Minkumdən bu botlardan, minkum yəni siz botlardan. Bəl. Bur baxı, birində tavallo gəlibdi, birində təbərrə gəlib. Yəni, yəni təvallə təbərr Qurandan götürülmüş məfhumlardır. Havalla yəni bu istirəm deyə. Baxız Bizə deyiblər siz Əhləbeyti özünüzə örnəş tutun və onu istiyin, təvəllə və bəyənin. Və ləzinin məh və onlar ki Əhləbeytindilər, Əhləbeytindilər, onlarda nəyin sevin bənin onlardan dostdur. Bu yolla buyurur Hz. İbrahim, bu misaldır Hz. və peyğəmbər, tamam peyğəmbər, imamlar, bunlar sizə örnəşdir və onların düşmənlərindən bəraətli. Yəni kimin də olsa cəzəs özün burdadır. Tavalla tabranın bir mənası var. Mən bu mənanı bu gün burada deyirəm. Bu çıxış da deyiləcə. Sonra da siz mətn telefonları izləyirsiniz. Alimlər qeyri-alimlər desinlər. Tavalla yəni Əhləbeyt özü və örnək Havla tabra yani ehli beydan kenar olanların dalza gitməyinə. Bəli. Məna-i tavalla və tabra bir ayırıcıdır. Bu, təfsir bu təfsiri budur. Yəni bu Allahı sevəcək, ehlibeyti sevəcək, Allaha ehlibeytə xatir, onların davamçılarını sevəcək, yaxşıları sevəcək, düşmənlə düşmək olacaq. Bir incəlik də var siz buyurdunuz. Bir incəli budur ki, yəni tavalla budur ki, ehli beyti özü üçün örnəş tutun. Və əhləbeytə bəyanənləri də örnəş tutun. Olğu tutun. Tavəllə budu ki, o təbər, təbərrəbə aluz istəm. Təbərrə budu ki, onlar ki əhləbeytin dalzə getmirlər, siz də getmirsiniz onlar. Siz, on, siz onlar siz onlardan bəraət eləyin. Uzaq qalın. Onlar üçün özləri uzaqdırlar. Hı. Bu məqsəddir. Bu yana məna, bu istir bizə deyək ki, itirməyin əhləbeyti onu örnəşdinin kod ki dedim işarə kod budur. Veləkun fi rasulullah usvatun hasana. Yəni peyğəmbər zə örnəşdi, kod veribdi. Yəni onun darsa gedin, qeyr ondan darsa getməyin. Qeyir... Düzü də budur axı. Yəni düzü budur ki biz peyğəmbərlərinə ancaq gedəcəyik. Çünki kamil insandır peyğəmbərlərin tapışdırdığı insanların dalınca gedəcək. Kamilik bunlardadır, mənəviyyət bunlardadır. Təvəllə yəni bu təbərrüdə yəni çiyn bunlardan deyir. Biz də onlardan bəraətimiz var. Onların da onlara tabe olmayacaq. Yəni gözəlliyi sevəcək, çirçəbə çir sevməyəcək. Bunu mən hava qəbul edirəm ki, belə bir məntiqi kimi yanda desək ki, biz yəni gözəlliyi mən... sevməyə qərar vermişik, çirçəplığı sevməməyə məfhum olaraq tam doğrudur. Quran buyurur: "Ya ayyuhal lazina amanu, la tatavallu qawman ghadiba Allahu alayhim." Ey mömin, ey onlar ki, Allahə iman gətiribsiz. O قومü ki Allah onlarak qəzəb eliyib onları dost tutmayın. Yəni təvəllüd. Dost olmayın. Dostdu. Yəni la tata yani, yəmü yəntəbəra. Yəni dost tutmayın. Yəni vəxid bir yerdə təbərrüdə bi dil la tatavəlla. Yəni dost tutmayın. Sevmə. Yəni təbərrə, yəni sevmə. Nə gözəl məsələdir. Nəcə onun əleyhinə olun. Nə... Xo, nəyin ki müharibə qaldıqın? Sevməyin. Yəni ilk mərhələdə bəni də biz demişik, o, müdafiə xarakterli bizdə getdi. Həm müdafiə xarakteri, həm də həqiqətən o adamı ki, cəvanları yoldan çıxaldır, narkotik maddələri gətirir, bəşəriyyətə, həyata hadəliyir. Bu Allahın düşmanıdır. Ya o yerdəki də ribay məsələmə mə Allah o çün iqtisadi bir cəmiyyəti aradan aparır. Allah deyib ki, salam alma elə bir Allah ona müharibə getməkdir. Yəni bir növ bəlkə ribaxurd, ribayır. Salam yiyir, salam sələm alır. Kimisə On, evin dağıdır, yuvasını olur. Kimisə dağıdır. onun evin dağıdır. Baxın mən qoy bir şey də deyim sizə. Bir kitabı vardı, yazdı keyfənuhattumul islam. İslamımız nəcrdən aradan aparar. Orda yazır ki siz çıxışın sələm yeməyi İslam alamında güstəriş verin. Hmm. Niyə? Çün sələm iqtisadi bir örkəni aradan aparar. Mabudiliya dağdan nabud edir dağda və onu asılı qoyar ayrı qüvvələrə, böyük qüvvələrə. Bizdən də aslı olsaq, biz də onların dinlərini dəyişərik. İndi Quran, Quran nə deyir? Quran deyir ki, biri sələmiy fə çalmayı xarabə gətiribdi. Allah, yəni müharibəyə müharibə eləməkdir. Yəqin ki, burada sələmiyəndən dostluq eləmək böyük günahdır. Sələmiyənin indi düşməndilik eləmə yana yəni, menə. Yəni ona kömək eləmə bu işinə. Necə gediyəcəyi vur də, o da sənin işindir. Bəli, məqsəd budur ki, biz elə bilə Quranın bu ayələri tavallə təbrayan də cəddə tavalla təbran məna elir bizə dir, yani tabarra, yani dost tutmaqla. Sevmə. Sevməclə. Mənası bu deyil. Allah düşmənlərin sevmə. Sevməclə. Bu özü bizə koddur. Kimi sevgünə və ləkun fi rəsulullah usvatun hasəna. Peyğəmbər. Peyğəmbər sizə örnəçdir. Onu get taxaldon gəldəcək. Çün o bərəkət gətirəcək, nuraniyyət gətirəcək, insaniyyət gətirəcək, ləzzət verəcək həyatı və şirinlik verəcək həyatı və hər kəsə İslam qayda-qanunundan uzaqdır. O qədər dini, mənəviyyətdən, şirinlikdən uzaqdır. Amma biri ki bunun dadını yetti, bu təsəvvürü batildir. Təsəvvür batildir. Bu bir nöqtə. Mən bir dənə sözüm var müsəlmanlara demək. Bəli. Əgər vaxtımız olsa. Bəli, onu buyuruz. Bu o taraf. budur ki, biz müsəlmanlar gələ hamına mehriban Peyğəmbərimiz, Əhləbeytimiz mehrəbancılığın sayəsində düşmənlərin dost elədilər. Çox gözəl bir məqam oxundu, çox gözəl. Bu bizim ilə axır sözdür. Axır sözü də bu sözdən sonra daha söz olmaz. Çox minnətdaram sizə. Sənə çox gözəldir. Təşəkkür edirəm. Bəli, əz təmaşacılar, bu gün Təvəllə və təbərrüm mövzusu söylənildi və məlum oldu ki, təvəllə yəni Allahın dostlarını sevəcək, Allahı, Peyğəmbər Əhli-Beyti sevəcək, Allahın dostu ol, Allahla düşmən olanları və yaxud ə, Allahın yolunda olmayanları da sevməyəcək təbii ki və bu əsl həqiqətdir, bu əsl məntiqdir və son olaraq da söylənildi ki, Əhli-Beyt əleyhissəlamın yolu belədir ki, düşmənləri hətta belə tost etməyi bacardılar. Biz də çalışaq bu yoldan və bu əxlaqdan əl götürməyək. Allah amanında qalın.